Salam əziz uşaqlar. Sizinlə görüşməyimə yenidən çox şadam. Bugün biz sizinlə Nəbi və Tahir haqqında mətn oxuyacağıq. Bir kənddə Nəbi adlı igid bir oğlan yaşayırdı. Onun gözəl bir atı var idi. At Nəbiyə, Nəbi də ata yaraşırdı. Tahir adlı bir nəfər Nəbinin atını ələ keçirmək fikrinə düşdü. Amma o bilirdi ki, atı Nəbinin əlindən zorla ala bilməz. Buna görə də o hiləyə əl atdı. Tahir gəlib Nəbinin yolunun üstündə uzandı. Nəbi yaxınlaşanda bəkdən zarımağa başladı. Nəbi atdan düşüb ona yaxınlaşdı. Nə olub, qardaş? Sənə necə kömək edim? Xəstəyəm, yeriyə bilmirəm. Məni tez kəndə çatdır, deyə Tahir dilləndi. Nəbi onun qucağına alıb ata mindirdi. Özü də tərkinə minmək istəyirdi ki, birdən Tahir onu itəliyib atı irəli sürdü. Biraz uzaqlaşıb dayandı. Nəbiyə sarı dönüb dedi, Salamat qal, Nəbi! Sənin atına gözüm düşmüşdü, ona görə də əlindən aldım. Sən isə öz başına çarə qıl. Nəbi onun dalınca qışqırdı. Bircə dəqiqə ayaq saxla. Eşit, gör nə deyirəm. O atı sənə bağışladım. Sağlığına qismət olsun. Amma səndən bir xahişim var. Atı məndən bu yolla aldığını heç kimə demə. Niyə? Deyə Tahir soruşdu. Çünki insanlar bundan sonra bir-birinə inanmazlar. Çətinə düşənə heç kim kömək əlini uzatmaz. Uşaqlar, mətni oxuduqdan sonra yəqin ki, mənimlə birlikdə tapşırıqları etməyə hazırsınız. Əsərin mövzusu haqqında nə deyə bilərsiniz? Bu əsərin mövzusu xainlikdir. Çünki Tahir Nəbidən atı xainliklə almışdı. İndi isə gəlin, digər tapşırıqa baxaq. Tapşırıq 1 və 2-də əsərdə sənə ən çox təsir edən nə oldu? Tələbi verilir, sualı verilir. Sən Nəbinin yerinə olsaydın, bundan sonra çətinliyə düşənlərə kömək edərdinmi? Suallar verilir. Uşaqlar, ümid edirəm ki, bu iki sualın cavabını siz sərbəst formada özünüz verə bilərsiniz. Hər kəsin bu suallara uyğun öz fikri olacaq və fikirlərinizi dəftərinizə yazmağınız daha məsləhətlidir. İndi isə gəlin, digər tapşırıqlara nəzər yetirək. Mətnin içərisindən 5 söz seçirik və həmin sözləri yazılış və deyiliş qaydalarına uyğun olaraq cədvəldə yerləşdiririk. Mən 5 söz seçmişəm, amma siz istəsəniz, müəyyən sözləri özünüz də seçə bilərsiniz. Mən mətnindən seçdiyim adlı və keçirmək sözlərinin tələffüz qaydalarını cədvələ yerləşdirmişəm. Digər sözləri də siz sərbəst formada cədvələ yerləşdirirsiniz və bu tapşırığı etmək üçün məsləhətli olardı ki, lüğətdən istifadə edəsiniz. İndi isə gəlin digər bir tapşırığımıza nəzər yetirək. Hər dəfə bir samiti dəyişməklə yeni sözlər yaradın. Gəlin baxaq, biz hansı sözləri yarada bilərik. Təzə, tələ, dələ. Ümid edirəm ki, tapşırığın ardını siz özünü sərbəst yerinə yetirə bilərsiniz. Daha bir tapşırığımıza nəzər yetirək. Sözləri müəyyən şərtlərlə uyğunlaşdırsaq, biri kənarda qalacaq. Gəlin baxaq, bu hansı şərtlərdir. Cingiltili qarşılığı olmayan səslə bitib, kar qarşılığı olmayan iki samiti var. S samitinin cingiltili qarşılığı ilə başlayır, sözdəki bütün samitlər kardır. Gəlin baxaq, cingiltili qarşılığı olmayan səslə bitib. Bu, sabah sözüdür. Kar qarşılığı olmayan iki samiti var, bu pəncərə sözüdür. S samitinin cingiltili qarşılığı ilə başlayıb, zərbə sözüdür. Sözdəki bütün samitlər kardır. Buna uyğun bizim burada sözümüz yoxdur, deməli, bazar sözü məhz kənarda qalan sözdür. Daha bir tapşırığımıza nəzər yetirək. Doğru və yaxud da ki, yanlış olanları seçirik, müvafiq xanalara qeyd edirik. Tələffüz zamanı kar samitlər cingiltiləşə bilər. Mən əminəm ki, siz bu sualın cavabını bilirsiniz. Əlbəttə ki, doğrudur. G kar samitdir. Afərin uşaqlar. Bu cavab yanlış cavabdır. H samitinin cingiltili qarşılığı yoxdur. Afərin. Bu cavab doğru cavabdır. L, M, N, R samitlərinin kar qarşılığı var? Əlbəttə ki, yoxdur. Və bu cavab yanlış cavabdır. Afərin uşaqlar. Gəlin daha bir tapşırığa nəzər yetirək. Hansı sözün tələffüzü zamanı iki sait arasında y samiti artırılır? Gəlin sözləri oxuyaq. Məişət, marif, səadət. Uşaqlar, sizcə bunlardan hansına y samiti artırılmalıdır? Əminəm ki, siz də artıq tapdınız, bu söz məişət sözüdür. Daha bir tapşırığımıza nəzər yetirək. Hansı atalar sözü diyaloq şəklindədir? Diyaloq haqqında müəyyən məlumatlarınız var və bilirsiniz ki, diyaloq iki və daha artıq şəxsin bir-biri ilə söhbətinə deyilir. Gəlin diqqətlə oxuyaq. Qohumun kimdir? Yaxın qonşum.
Torpaq deyər öldür məni, dirildim səni. Dostun yoxsa axtar, tapdın, qoru. Əminəm ki, siz də mənim kimi artıq düzgün variantı tapmışsınız və bu variantın qohumun kimdir? Yaxın qonşum olduğunu müəyyənləşdirmişsiniz. Çünki burada iki nəfərin bir-biri ilə söhbəti verilib. Daha bir tapşırığımıza nəzər yetirək və tapşırığın tələbinə görə saitlərdən biri tələffüz edilməyən sözləri müəyyənləşdirməliyik. Gəlin oxuyaq, təbiət, maaş, ailə, təəccüb, səidə, saat, dairə və təbii. Bu sözlərdə saitlərdən yalnız biri tələffüz edilir. Mən əminəm ki, siz artıq düzgün cavabları müəyyənləşdirmişsiniz. Bu sözlər maaş, təəccüb, saat və təbii sözlərdir. Bugünkü dərsimiz bu qədər. Sağ olun, sağlam qalın və hər zaman qaydalara əməl edin. Çünki qaydalara əməl etdiyiniz zaman siz həm özünüz sağlam qalacaqsınız, həm də sevdiyiniz insanların sağlam qalmağına şərait yaradacaqsınız. Salam uşaqlar, necəsiz? Ümid edirəm, yaxşısınız. Dərslik dəftər və qələmləriniz hazırsa, bugünkü dərsimizə başlayaq. Mövzumuz min dairəsində çıxma. Siz artıq ötən dərslərimizdə min dairəsində çıxmanın 3 halı ilə tanış olmuşsunuz. Gəlin görək, birinci hal nə zaman baş verirdi? Azalanın təkliklər və onluqlar mərtəbə vahidlərinin sayı, çıxılanın təkliklər və onluqlar mərtəbə vahidinin sayından böyük olduğu halda birinci hal baş verirdi. Gəlin görək, ikinci hal nə zaman baş verirdi? Yəni, onluq ayrılan hal. Azalanın təkliklər mərtəbə vahidinin sayı, çıxılanın təkliklər mərtəbə vahidinin sayından kiçik olduğu halda və onluq və yüzlük ayrılan hal isə azalanın təkliklər və onluqlar mərtəbə vahidinin sayı, çıxılanın təkliklər və onluqlar mərtəbə vahidinin sayından kiçik olduğu halda üçüncü hal baş verirdi. Bugün isə biz sizlərlə azalanın təkliklər və onluqlar mərtəbəsi vahidlərinin sayının sıfır olduğu halı ilə tanış olacağıq. Gəlin lövhədə verilmiş misala diqqət edək. 300 çıx 135. Gördüyünüz kimi bu misal bizə sətirlə verilmişdir. Gəlin əvvəlcə biz bunu sütun şəkildə hesablayaq. Sütun şəkildə hesabladığımız zaman birinci azalanı qeyd edirik. Sonra çıxılanda təklik təkliyin, onluq onluğun, yüzlüyü isə yüzlüyün altında yazılır. Çıxma işarəsini də qoyduq. Xəttimizə çəkdik. İndi nə edəcəyik? Birinci, təkliklərdən başlayacaq. Gördüyünüz kimi, sıfır təklikdən 5 təklik çıxmaq mümkün deyil. O, onluqdan kömək almaq istəyir. Bu zaman onluq da sıfıra bərabərdir. Onluq isə yüzlükdən kömək alır. Artıq ötən dərslərdən isə məlumdur ki, bir yüzlük 10 onluğa bərabərdir. Odur ki, 3 yüzlük bir yüzlüyünü onluqlarla onluğa verəcək. Özündə olacaq 2... Bir yüzlüyün isə onluğa verdi. Artıq onluq ona bərabərdir. O isə bir onluğunu təkliyə verəcək. Odur ki, burada 9 onluq qalacaq, təkliyi isə 10 olacaq. İndi gəlin, çıxma əməlini yerinə yetirək. 10 təklik, çıx 5 təklik, bərabərdir 5. 9 onluq, 3 onluq, bərabərdir 6-ya. 2 yüzlük, çıx 1 yüzlük, bərabərdir 165-ə. Siz bunu, əgər sətir şəklində hesablamaq istəsəniz, mütləq şəkildə müvafiq mərtəbə vahidlərinin çıxmağı unutmayın. Təklikdən təkliyi, onluqdan onluğu, yüzlükdən isə yüzlüyü. Gəlin tapşırıqları bir yerdə həll edək. Çıxma əməllərini yerinə yetirin. Həllin düzgün olduğunu toplama əməlinin köməyi ilə yoxlayın. Gördüyünüz kimi burada sizə misallar verilmişdir. Gəlin bunlar içərisindən ilk üçünü bir yerdə həll edək. Burada çıxılan bir... İkinci misalda çıxılan 2, üçüncü misalda isə çıxılan 3 rəqəmdən ibarətdir. Görək, bu hal cavablara necə təsir göstərəcək? 400 çıx 3, burada 0 təklikdən 3 təklik çıxmaq mümkün deyil. Odur ki, təklik onluqdan kömək alır, onluqda isə 0 onluq var, o da yüzlükdən kömək alır. Yüzlük bir yüzlüyünü onluqlarla onluğa verir, özündə qaldı 3. Onluq oldu 10, lakin o da bir onluğunu təkliklərlə təkliyə verməliydi. Odur ki, özündə qalır 9, təkliyi isə 10 olur. Gəlin çıxma əməlini indi yerinə yetirək. Bildiyimiz kimi biz birinci təkliklərdən başlayırıq. 10 təklik, çıx 3 təklik bərabərdir 7-yə, 9 onluq və 3 yüzlü isə müvafiq olaraq yazılır. Bizdən tapşırılmışdı ki, misalları həll edin və doğruluğunu yoxlayın. Doğruluğunu isə biz toplama əməlinin köməyi ilə yoxlayacağıq. Deməli, biz 397... Üstəgəl 3 misalını həll etsək, gəlin bunu sətir şəklində hesablayaq. Müvafiq, təklik, onluq və yüzlüklər mərtəbəsinə uyğun xətlər çəkək.
7 təklik üstə gəl 3 təklik bərabərdir 10-a. 0 yazırıq 1 yadda, 9 onluq 1 onluq da yadımızdaydı, bərabərdir 10-a. Yenə 0 yazırıq, 1 yüzlük isə yaddadır. 3 yüzlük üstə gəl 1 yüzlük bərabərdir 4-ə. İndi isə gəlin bu hissəni həll edək. 0-dan 7-ni çıxmaq mümkün deyil. Odur ki, onluqdan, onluq isə yüzlükdən kömək alır. Yüzlük isə bir yüzlüyünü onluqlarla onluğa verir, özündə olur 10. O da bir onluğunu təkliyə verəcək. Odur ki, onluğun sayı 9, təkliyin sayı isə 10-a bərabər olacaq. İndi başlayaq. 10 çıx 7 bərabərdir 3, 9 çıx 5 bərabərdir 4, yüzlük isə müvafiq yerdə yazılacaq. Bununla doğruluğunu yoxlayaq. 543 üstə gəl 57 bərabərdir təklik, onluq və yüzlük. 3 üstə gəl 7 bərabərdir 10-a. 0 yazırıq, 1 onluq yadda. 4 üstə gəl 5, 9. 1 onluq da yadımızdaydı, etdi 10. 0 yazırıq, 1 yüzlük yadda. 5 yüzlük, 1 yüzlük də yadımızdaydı. Nəticə etdi 600. Gördüyünüz kimi 600 və 600. Və sonuncu. Gördüyünüz kimi burada 0 təklikdən 3 təklik çıxmaq mümkündür. O onluqdan, onluq isə yüzlükdən kömək alır. Yüzlük bir yüzlüyünü onluqlarla onluğa verir. Özündə qalır 2 yüzlük. Onluq nə qədər olacaq idi? 10. 10 isə özündən bir dənə onluğu təkliyə verəcəkdi. Özündə qalacaq idi 9 onluq, təkliyə isə olacaq idi 10. Yenə də biz təkliklərdən başlayacaqdıq. 10 çıx 3 bərabərdir 7, 9 onluq çıx 3 onluq bərabərdir 6, 2 yüzlük çıx 1 yüzlük bərabərdir 100-ə. Bu misalda biz yoxlayaq. Bu zaman 167 üstə gəl. 133 deyə yazacağıq. Bunu da gəlin. Sütun şəklində hesablayaq. Mütləq şəkildə təklik təkliyin onluq onluğun yüzlük isə yüzlüyün altında yazılmalıdır. Və biz yenə də təkliklərdən başlayacağıq. 7 üstə gəl 3 bərabərdir 10. 0 yazırıq. 1 yadda. 6 üstə gəl 3. 9 onluq. 1 onluq da yadımızdaydı. Etdi 10. 0 yazırıq. 1 yüzlük yadda. 1 üstə gəl 1. Edir 2. 1 yüzlük də yadımızdaydı. Nəticə etdi 300. Gördüyünüz kimi 300 və 300. İndi isə biz sizlərlə məsələni bir yerdə həll edəcəyik. Məsələni həll etməzdən əvvəl nə etməli idik? Doğrudur, onun ümum məzmunu ilə tanış olmalıydıq. Elə isə gəlin başlayaq. Sərnişin təyyarəsində cəmi 102 nəfər uça bilər. Təyyarədə həmişə 10 texniki işçi və 2 pilot olur. Təyyarədə hər dəfə neçə sərnişin olur? Məsələn, ümum məzmunu ilə tanış olduq. Gəlin burada bizə verilmiş məlumatları bu hissədə qeyd edək. Bizə məlumdur ki, burada cəmi 102 nəfər uça bilir. Deməli, yazacaq cəmi 102 nəfər. 10 texniki işçi. Deməli, yazacaq texniki işçi. Neçə nəfər idi? Afərin, 10 nəfər. Bəs bizə başqa hansı məlumatlar məlumdur? Bəli, 2 pilot olur. Deməli, pilot... 2 nəfər. Bəs gəlin görək, bizdən nəyə tanımaq tələb olunur? Təyyarədə hər dəfə neçə sərnişin olur? Deməli, bizdən sərnişinlərin sayını tapmaq istənilir. Sərnişin, sual, nəfər. İndi isə gəlin, həllinə baxaq. Bilirik ki, artıq bizə məlumdur ki, 102 nəfər var, 10 texniki işçi və 2 pilot. Gəlin bunları müxtəlif üsullarla tapmağa çalışaq. Birinci, gəlin müəyyən edək, burada cəmi neçə texniki işçi və pilot var? Bunu necə müəyyən edəcəyik? 10 nəfər texniki işçi, 2 nəfər pilot, deməli cəmi 12 nəfər. 102 nəfər ümumi sayıdır. Əgər biz oradan texniki işçilərin və pilotların sayını çıxsaq, sərnişinlərin sayını müəyyən edəcəyik. Deməli, ümumi sayı 102. Pilot və texniki işçilərin ümumi sayını çıxsaq, sərnişinlərin sayını müəyyən edəcəyik. Gəlin bunu sətir şəklində həll edək. Təkliklər, onluqlar və yüzlüklər mərtəbəsinə uyğun xətlər çəkdik. Əvvəlcə təkliklərdən başlayırıq. 2 təklik çıx 2 təklik bərabərdir 0. 0 onluq və 1 onluq bildiyimiz kimi 0-dan 1 çıxmaq mümkün deyil. Odur ki, o yüzlükdən kömək alacaq. 1 yüzlük o əlində olan tək yüzlüyünü də onluqlarla yüzlüyə verəcək. Deməli, artıq bizim yüzlüyümüz qalmayacaq. Onluq isə 10 olacaq. 10 çıx 1 bərabərdir 9. Deməli, cavab 90. Gəlin hə
həmçinin bu məsələni biz mürtərzənin köməkli də həll edək. Bu zaman nə edəcəyik? Ümumi saydan çıxacaq. Texniki işçi və pilotların ümumi sayını. Bunun üçün bəli mürtərzə işarəsindən istifadə edəcəyik. Bu zamanda biz mürtərzənin içərisindəki ifadəni həll etməklə başlayacaq. Yenə 10 üstəgəl 2 edəcək 12, 102 çıx 12 isə edəcək 90 deməli doğru cavab. Təyyarədə hər dəfə 90 nəfər sərnişin olur. Soyuducunun qiyməti 275 manat, paltar yuyan maşının qiyməti isə 350 manatdır. 800 manat pulu olan alıcı bu əşyaları alsa neçə manat pulu qalar? Məsələn, ümumi şərtlə tanış olduq, gəlin bizə verilmiş məlumatları qeyd edək. Bizə məlumdur ki, alıcının cəmi 800 manat pulu var. Yazaq, cəmi 800 manat. O, soyuducu və paltar yuan alıb. Qiymətləri... Soyuducu 275 manat, paltar yuan isə 350 manatdır. Bizdən nəyi tapmaq tələb olunur? 800 manat pulu olan alıcı bu əşyaları alsa neçə manat pulu qalar? Deməli, biz də yazaq, qalar. Sual manat. Gəlin bu məsələnin cavabını mürtərzənin kömək ilə həm də mürtərzəsi şəkildə tapaq. Deməli, bizə məlumdur ki, 800 manat pulu var. O, 275 manata soyuducu, 350 manata paltar yuan alıb. Deməli, biz paltar yuanı və soyuducuya verilən məbləğin cəmini ümumi məbləğdən çıxsaq, qalan məbləği müəyyən edə bilərik. Bunun üçün bəli, biz mürtərzədən istifadə edəcəyik. Paltar yuana və qab yuana verilən ümumi məbləğin cəmini ümumi məbləğdən çıxsaq, gördüyünüz kimi biz artıq ifadəmizi qurduq. Bu zaman isə biz birinci növbədə mürtərzənin içərisindəki ifadənin cavabını müəyyən etməliyik, yəni 275 üstəgəl 350. Gəlin bunu bu kənarda sütun şəklində həll edək. Mütləq şəkildə təklik təkliyin, onluq onluğun, yüzü isə yüzüyün altında yazılmalıdır və birinci təkliklər mərtəbə vahidlərini toplayacaq. 5 üstəgəl 0 bərabərdir 5, 7 üstəgəl 5 bərabərdir 12, 12 özü də 1 yüzlük və 2 onluqdan ibarətdir. Odur ki, onluğu yazırıq, 1 yüzlük isə yadda qalır. 2 üstəgəl 3 nəticə edir 5, 1 yüzlük də yadımızdaydı, etdi 625. Davam edirik. İndi isə 800-dən mürtərzədəki ifadənin cavabını, yəni 625-i çıxacaq. Gəlin bunu da sütunla hesablayaq. 800 çıx 625. Yenə də biz təkliklərdən başlayacaq. 0 təklik, çıx 5 təklik mümkün deyil. O, onluqdan kömək alır. Onluq isə yüzlükdən. Yüzlük bir yüzlüyünü onluqlarla onluğa verir, özündə qalır 7 yüzlük, onluq isə olur 10. O da bir onluğunu təkliklərlə təkliyə verir. Odur ki, onluq artıq mərtəbə vahidinin sayı 9, təkliyi isə 10 olur. 10 çıx 5 bərabərdir 5, 9 çıx 2 bərabərdir 7, 7 çıx 6 bərabərdir 1. Deməli, biz cavab aldıq sonda 175. Əgər siz mürtərzənin köməyi olmadan bu məsələni həll etmək istəsəydiniz, birinci növbədə kənarda 275 üstəgəl 350 yazıb həmin ifadənin cavabını tapacaq idiniz, sonra eyni qayda ilə ümumi məbləğdən həmin ifadənin qiymətini çıxacaq idiniz. Tapşırıq. Siz də mütləq tapşırıqları dəftərinizdə qeyd edin. Dərslik səhifə. 44, çalışma 2, rəngli xanalara uyğun ədədləri müəyyən edin. Həllin düzgünlüyünü yoxlayın. Tapşırıqları yerinə yetirməyi, şəxsi gigiyena qaydalarına əməl etməyi, əllərinizi tez-tez və düzgün şəkildə yumağı unutmayın. Bugünlük dərsimiz bu qədər. Hələlik! Salam uşaqlar! Hər birinizi yenidən xoş gördük.
Uşaqlar, biz bugün sizinlə birlikdə mətin redaktorunu öyrənəcəyik. Mətin redaktorunda biz mətin faylları yaratmağı, yaratdığımız faylları platformamıza nə şəkildə yükləməyi öyrənəcəyik. Ancaq öncə gəlin, bundan öncəki dərsdə öyrəndiklərimizi yadımıza salaq. Biz bundan öncəki dərsdə birlikdə fayllar və qovluqlar haqqında öyrənmişdik. Fayllar nədir? Nə üçün lazım idi fayllar? Fayllar bizə informasiyanı kompüterdə saxlamaq üçün lazımdır. Bəs yaxşı, biz qovluqlardan nə üçün istifadə edirdik? Burada biz qovluğun simgəsini görürük. Qovluqlar bizə həmin o faylları qruplaşdırmaq, daha səlikəli bir şəkildə, daha nizamlı bir şəkildə yerləşdirmək üçün lazım idi. Gəlin, indi biz sizinlə birlikdə mətin faylını necə yaradacaq, bunu öyrənək. Mətin faylını yaratdıqdan sonra biz onun içərisinə kiçik bir mətin yazacaq, onu yadda saxlayacaq, yadda saxladıqdan sonra öz platformamızı yükləyəcəyik və həmin mətin faylı həmin platformamızda laboratoriya hissəsində qalacaq, biz sonra da ona baxa bilərik. Mətin faylı nə şəkildə yaradılır? Uşaqlar, biz əvvəlcə mətin faylını harada yaratmaq istəyiriksə, həmin yeri seçirik. Seçdikdən sonra bu şəkildə sıçanın sağ düyməsini bir dəfə klikləyirik və sağ düyməni kliklədikdən sonra bu şəkildə bir menyu açılır. Açılan menyudan New, yəni yeni bəndini seçirik. Yeni bəndini seçdikdən sonra bu şəkildə bir alt menyu açılır. Bax, bu açılan alt menyudan biz Dokument bölməsini seçirik, yəni mətn sənədi, text document seçdikdən sonra bizim müəyyən təyin etdiyimiz yerdə bizim mətn faylımız yaradılmış olur. Uşaqlar, mətn faylını yaratdıqdan sonra biz həmin faylın üzərinə klikləyib açmaq istəsək, mətn faylımız bu şəkildə xüsusi bir proqramda açılacaq. Bu proqrama biz mətn redaktoru deyəcəyik. Mətn redaktoru olaraq da biz sizinlə birlikdə Notepad proqramını öyrənəcəyik. Mətn redaktoru nədir? Mətnləri yazmaq üçün, mətnlər üzərində dəyişiklik etmək üçün olan proqramdır. Biz fərz edək ki, artıq mətn faylımızı yaratdıq. Yaratdıqdan sonra mətn faylımızın içərisinə daxil olub, hər hansı bir mətn orada yaza bilərik. Məsələn, boş vaxtlarımızda ən çox nə ilə məşğul olmağı sevirik. Bu şəkildə bir kiçik bir mətn daxil edə bilərik. Yazdıqdan sonra uşaqlar biz bilirik ki, faylları ümumiyyətlə çəkdiyimiz şəkillər olsun, yaratdığımız yeni faylar olsun, kompüterin yaddaşında mütləq saxlamalıyıq. Mətn faylını kompüterin yaddaşında saxlamaq üçün biz pəncərədə fayl bölməsini seçirik və fayl bölmədə açılan menyudan biz saxla, yəni save əmrini seçirik və daha sonra bizim yaratdığımız mətn faylı kompüterin yaddaşında saxlanmış olur. Gəlin, indi isə uşaqlar, platformadakı tapşırıqlarımıza baxaq. Birinci tapşırığımız. Bu tapşırıqda faylın yaradılması təlimatına nəzər salın deyir. Burada bizə müəyyən əməllər verilibdir. Bu əməlləri ardıcıllıqla düzəcəyik. Gördüyümüz kimi, sizin platformanızda bu əməllər qarışıq şəkildə olacaq. Mən burada bunları ardıcıl şəkildə düzmüşəm. Düzgün ardıcıllıq bu şəkildə olmalıdır. Biz fayl yaratmaq üçün ilk öncə qovluğun daxilində boş yerdə sıçanın sağ düyməsi ilə klikləyirik. Daha sonra menyudan yeni bəndini seçirik və seçdikdən sonra mətn sənədi əmrini klikləyirik və klikləyirikdən sonra bizim faylımız yaradılmış olur. Gəlin, ikinci tapşırığımıza baxaq. Bu tapşırıqda bizə bu şəkildə bir ardıcıllıq verilibdir. Biz bu ardıcıllığı öncə oxuyuruq, daha sonra burada yazılan ardıcıllığı addım-addım yerinə yetirək görək nə baş verir. Kompüterin iş masasında mənim sənədlərim adlı qovluq yaradın. Mənim sənədlərim adlı qovluğu açın. Mənim sənədlərim qovluğunun daxilində yeni bir qovluq yaradın. Həmin qovluğun adına öz ad və soyadınızı daxil edin və nəticəni müəlliməyə göstərin. Gəlin, biz burada yazılan addımları bir-bir yerinə yetirək. Gördüyümüz kimi, uşaqlar, biz iş masasında hər hansı bir boş yerdə sıçanın sağ düyməsini klikləyirik, açılan menyudan New əmrini seçirik və New əmrini seçdikdən sonra açılan alt menyudan biz Folder, yəni qovluq bəndini seçirik. Seçdikdən sonra bizim qovluğumuz bu şəkildə iş masamızda görünür. Bizə tapşırıqda deyildi ki, qovluğun adını mənim sənədlərim olaraq təyin edin. Biz də qovluğun adını mənim sənədlərim olaraq bu şəkildə müəyyən etdik. Daha sonra qovluğun üzərində sıçanın sol düyməsi ilə iki dəfə klikləyirik və gördüyümüz kimi qovluğumuz bu şəkildə açılır. Qovluğumuz hələ ki boşdur. Biz bu qovluğun içərisində də bir yenidən qovluq yarada bilərik. Qovluğun içərisində sonsuz sayda qovluqlar biz yarada bilərik. Eyni qayda ilə boş bir yerdə sıçanın sağ düyməsini klikləyirik, açılan menyudan New,
yəni yeni, daha sonra folder, yəni qovluq bəndini seçirik və bu şəkildə bir qovluğumuzun içərisində bir qovluq yaratmış oluruq və yaratdığımız qovluğun da adına öz ad soyadımızı qoyuruq. Bu şəkildə biz tapşırığı yerinə yetirmiş olduq. Yenidən qovluğu açsaq, görərik ki, bizim yaratdığımız, öz ad və soyadımızı verdiyimiz qovluq burada görsənir. Bu şəkildə. Siz də bu şəkildə qovluğu yaradırsınız və içərisində öz ad və soyadınızın olduğu başqa bir qovluq yaradırsınız. Növbəti tapşırığa baxaq. Gəlin buradakı ardıcılığı da öncə oxuyaq, daha sonra birlikdə yerinə yetirməyə çalışaq. Öz qovluğunuzu açın, orada mətn sənədi yaradın. Mətn sənədinin adını məşq qoyun və nəticəni müəlliməyə göstərin. Gəlin bu ardıcılığı da birlikdə yerinə yetirək. Bundan öncəki tapşırıqda yaratdığımız mənim sənədlərim qovluğumuzu açırıq. Açdıqdan sonra onun içərisində ad və soyadımızı qeyd etdiyimiz qovluğu açırıq və görürük ki, qovluğun içərisi hələ ki, boşdur. Biz indi burada bir mətn faylı yaradacağıq. Bunun üçün sıçanın sağ düyməsini klikləyirik və açılan New, yəni yeni bəndini seçib, daha sonra açılan alt menyudan Text Document, yəni mətn sənədi bölməsinin üzərinə klikləyirik və bu şəkildə bizim mətn sənədimiz bizim qovluğumuzun içərisində yaradılmış olur. Gəlin növbəti tapşırığa baxaq. Sənəddə sevdiyiniz məşğuliyyətin adını yazın, sənədi yadda saxlayın və nəticəni müəlliməyə göstərin. İndi gəlin, biz həmin o yaratdığımız mətn faylının içərisinə sevdiyimiz bir məşğuliyyət haqqında kiçik bir mətn yazaq. Gördüyümüz kimi, biz yaratdığımız qovluğu açırıq. Qovluğun içərisində ad və soyadımızın olduğu digər qovluğu da açırıq və burada bayaq yaratdığımız mətn faylını görürük. Mətn faylını açırıq və içərisində kiçik bir mətn daxil edirik. Boş vaxtlarımda nə ilə məşğul olmağı sevirəm. Bu şəkildə bir mətn daxil edib və fayl bölməsindən save, yəni yadda saxla əmrini seçərək biz mətn faylımızı yadda saxlayırıq. Yadda saxladıqdan sonra uşaqlar biz bu mətn faylımızın adını məşq təyin edirik. Necə ki, biz qovluğumuzun adını dəyişdik, eyni şəkildə də biz faylımızın da adını dəyişirik, adını qoyuruq məşq. Artıq bizim yaratdığımız qovluğumuzun içərisində məşq faylımız hazırdır kompüterimizdə. İndi gəlin, həmin o məşq faylını biz öz Mars alqoritmika platformamıza yükləyək. Bunun üçün gəlin addımları mən sizə göstərim. İlk öncə biz faylı platformamıza yükləmək üçün, bax bu küncdə gördüyümüz sarı üstəgəl düyməsinin üzərinə bir dəfə klikləyirik. Klikləyədikdən sonra bu şəkildə bir pəncərə açılır, hansı ki bu pəncərə bizim kompüterimizdə olan faylları, qovluqları bizə göstərir. Biz qovluğumuzun adını mənim sənədlərim təyin etmişdik. Həmin o mənim sənədlərim qovluğunun üzərinə bir dəfə klikləyirik. Klikləyədikdən sonra həmin qovluğun içərisində olan faylımız açılır. Faylımızın üzərinə bir dəfə klikləyədikdən sonra open, yəni aç əmrini seçirik. Bu əmri seçdikdən sonra uşaqlar həmin bu mətn faylımız bizim platformamıza yüklənəcək. Beləliklə biz qovluq yaratdıq. Qovluğun içərisində öz ad soyadımızın olan bir qovluq daha yaratdıq. Həmin qovluğun içərisində isə biz məşq adlı bir mətn faylı yaratdıq və həmin mətn faylını biz platformamıza yüklədik. Gəlin sonuncu əsas tapşırıqlarımızdan sonuncu tapşırığa baxaq. Mətn faylı üzərində yalnız bir dəfə yerinə yetirilən əməli seçin. Mətn faylını biz yarada bilərik, bağlaya bilərik, silə bilərik, aça bilərik. Ancaq bəzi əmrlər var ki, onları sadəcə bir dəfə edə bilərik. Məsələn, mətn faylını açmaqdır, bağlamaqdır. Biz bunları dəfələrlə edə bilərik. Həmçinin adını dəyişməkdir, yerini dəyişməkdir. Yəni bunları istədiyimiz qədər edə bilərik. Ancaq eyni bir mətn faylını yalnız bir dəfə yarada bilərik və yalnız bir dəfə silə bilərik. Burada faylın üzərində yalnız bir dəfə yerinə yetirə biləcəyimiz əməliyyatlar faylı yaratmaq, söhbət eyni bir fayldan gedir və həmin faylı silməkdir. Əsas tapşırıqlarımız bitdi uşaqlar. Gəlin indi əlavə tapşırıqlarımıza baxaq. Əlavə tapşırıqlarda ilk tapşırıq həmişəki kimi klaviatura trenajorudur. Burada diqqət etməli olduğumuz iki məqam var. Birinci, biz diqqət etməliyik ki, bizim klaviaturamız Azərbaycan dilində, Azərbaycan şrifləri seçilmiş bir vəziyyətdə olsun. İkinci olaraq biz nəyə diqqət edəcəyik? Təbii ki, burada gördüyümüz kimi cümlə başlayarkən böyük hərflərdən istifadə olunur. Burada da biz ilk baş hərfi böyük yazmaq üçün klaviaturada shift düyməsini sıxılı saxlamalıyıq.
Bu nüanslara diqqət yetiririk və daha sonra bu mətni klaviaturada yığırıq. Əlavə tapşırıqlardan ikinci tapşırığımıza baxaq. Doğru fikirləri seçin. Şəkli böyütmək üçün onun üzərinə bir dəfə klikləyirik. Gəlin şəkli böyüdək. Bu şəkildə şəkli böyüdürük və bu şəkildə diqqətlə baxsaq görərik ki, uşaqlar burada şəkillər qovluğunun içərisində 2020-2021 qovluğunun yaradılıbdır və həmin qovluğunda içərisində tədris qovluğu yaradılıbdır. Tədris qovluğunda içərisində bu şəkildə 4 dənə qovluq görürük. Daha sonra burada qrafik faylını görürük, 4 dənə mətin faylını görürük. İndi gəlin bu şəkildə diqqətlə baxdıqdan sonra gəlin suallarımıza düzgün cavabları seçək. Tədris qovluğunda faillər və qovluqlar var. Bəli, bu düzgün cavabdır. Biz gördük ki, qovluğun içərisində başqa qovluqlar da var idi və həmçinin faillər var idi. Tədris qovluğunda yalnız faillər var. Bu yanlış cavabdır. Biz artıq qeyd etdik ki, qovluğun içərisində başqa qovluqlar da var. Tədris qovluğunda 12 müxtəlif fail var. Şəklə bir də baxsaq görərik ki, burada 12 fail yoxdur. Bu cavab düzgün deyil. Tədris qovluğunda eyni adlı qovluqlar var. Bir daha şəklə baxsaq görərik ki, bu da doğru cavab deyil. Burada hər bir qovluğun fərqli adı var. Eyni qovluqlara biz eyni adları verə bilmərik. Bu şəkildə düzgün cavablarımızı seçirik. Və əlavə tapşırıqlarımızın da içərisində sonuncu tapşırığımıza gəlin baxaq. Burada bizə doğru və yanlış iki sütun verilibdir və biz burada gördüyümüz fikirləri doğru və yanlış tərəfə sürükləyib yerləşdiririk. Doğru fikirlər kompüter informasiyanı fayllarda saxlayır, iş masası qovluqdur və fayllar qovluqlarda saxlanılır. Bunlar doğru fikirlərdir. Yanlış fikirlərə baxaq. Qovluqlar fayllarda saxlanılır. Bu yanlışdır. İş masası fayllardan ibarət ola bilməz. Bu da yanlışdır. Bütün qovluqların adları eynidir. Biz bilirik ki, bu fikir də yanlış fikirdir. Biz eyni adda qovluqlar təyin edə bilmərik. Və sonda uşaqlar tapşırıqları bitirdikdən sonra tapşırıqları bu şəkildə qiymətləndirmə unutmayın. Və sonda uşaqlar, biz bilirik ki, pandemiyada biz müəyyən bir davranış qaydaları var ki, onlara mütləq riayət etməliyik. Siz də bunları etməyi unutmayın. Tez-tez əllərimizi yumağı, ictimai nəqliyyata çıxdıqda maskalardan istifadə etməyi və digər insanlarla ara məsafəsi saxlamağı bunları unutmuruq. Bunları edirik ki, sağlam olaq. Sağ olun, növbəti dərslərə qədər.